Rusiyanın Perm Dövlət Universitetində kütləvi qətl törədilib. Odlu silahla silahlanmış şəxs universitetə daxil olaraq qarşısına çıxan tələbə və müəllimlərə atəş açıb. Nəticədə 8 nəfər həlak olub, 27 nəfər yaralanıb. Maraqlısı budur ki, cinayəti törədən şəxs həm universitetin tələbəsi olub və o bu hücuma uşaqlıqdan hazırlaşıb. Odlu silahla silahlanmış bu şəxs Perm Dövlət Universitetinə səhər saatlarında hücum edib. Tədris ocağına maneəsiz girən cinayətkar birinci mərtəbədə qarşısına çıxan tələbə və müəllimlərə atış açıb. Tələbələr cinayətkarın gülləsinə tuş gəlməmək üçün auditoriyalarda gizlənib. Bir neçə tələbə isə pəncərələrdən aşağı tullanıb. Xəsarət alanlar da həmin şəxslərdir. Hüquq mühafizə orqanlarının məlumatına görə cinayətkarın zərərsizləşdirilməsi zamanı o silahlı müqavimət göstərib. Bu səbəbdən təhlükəsizlik əməkdaşları onu zərərsizləşdirməli olub. Yerli mənbələr əvvəlcə onun xəstəxanaya aparılarkən yolda keçindiyini bildirsə də, sonradan onun hələ sağ olduğu məlum olub. Lakin vəziyyəti son dərəcə ağır olduğundan reanimasiyaya yerləşdirilib və süni nəfəs aparatına qoşulub. İlkin araşdırmalardan sonra məlum olub ki, hücum edən şəxs Universitetin hüquq fakültəsinin birinci kurs tələbəsi 18 yaşlı Timur Bekmansurovdur. Sən demə o, sosial şəbəkə hesablarında universitetə hücum edəcəyini əvvəlcədən elan edib. Məlum olub ki, Timur bu hücumu uşaqlıqdan planlaşdırıbmış. Mən ekstremist təşkilatların sırasında dayanmıram. Dindar deyiləm, siyasətlə maraqlanmıram. Yəqin ki, bunu İstintaq Komitəsinin və yaxud bütün bu məsələləri araşdıracaq şəxslərin işini asanlaşdırmaq üçün yazıram. Bu barədə uzun müddət düşündüm. İllər keçdi və başa düşdüm ki, arzuladığım şeyi etmək vaxtıdır deyə cinayətkar yazıb. Hadisədən sonra sosial şəbəkələrdən onun bu açıqlamaları silinib. İnsidentə münasibət bildirən Prezident Vladimir Putin ölənlərin yaxınlarına başsağlığı verib, yaralılara isə tezliklə ayağa qalxmalarını diləyib. Onu da qeyd edirik ki, hadisə zamanı ölənlər arasında Azərbaycan vətəndaşı yoxdur. Bu barədə Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Leyla Abdullayeva məlumat verib. O, əlavə edib ki, bu məsələ Azərbaycanın Rusiyadakı səfirliyinin nəzarətindədir. Bəxtiyar Fətullayev, ATV Xəbər.